Bugün Bütöv Azərbaycan Hərəkatının təşəbbüsü ilə İranın gələcəyi və Türklər mövzusunda dərbi masa keçirildi. Dərbi masada Güney Azərbaycandakı durum və İrandakı son hadisələrlə bağlı məruzələr və çıxışlar edildi. Dərbi masada Azərbaycanda fəaliyyət göstərən siyasi və ictimai qurumların təmsilçiləri iştirak edirdi. Dərbi masanın moderatoru Rüfət Muradlı İranda gedən son proseslərin ortada yaşanan soydaşlarımızın vəziyyətinə təsiri barədə qısa məlumat verib. Bugün burada dövlətin iradəsi göz qabağındadır. Azərbaycan Respublikası dövləti nəinki güneydəkilərə, hətta kuzeydəkilərə bilə əgər bu məsələdə, yəni torpaqlarımızın işğal olunmasında, ölkədəki demokratik ortam və s. məsələlərdə bir hər zaman dəstək olmuşsa, əslində yolunu açmışsa, onda güneydəki soydaşlarımıza da hər hansı bir dəstək gözləmək sadə lövhlük olardı. Daha sonra məruzə üçün söz Yasəmən Qaraqoyunluya verildi. Bəylər, biz bu konferansı keçirərkən çox tələsirdik. Ona görə bəlkə sizin arzuladığınız formatda edə bilmədik və cəmiyyətin bir birliyini göstərmək istəyirdik. Doğrudan da bu gün ona nail olduq ki, partiyalar, şəxslər bir masaya yığıldılar və o birliyini göstərdik. Bütün Azərbaycan məsələsində, Türk məsələsində İç məsələlərdə nə qədər ayrı olsaq da biz birik. Biz bunu göstərmək istəyirik. Əlbəttə, bütün arzuları bir konfransda reallaşdırmaq olmur. Tədbirdə Real sədri İlqar Məmmədov, Müsavat başqanı Arif Acılı, KXCP sədri Mir Mahmud Mirəlioğlu çıxış edib. 1992-93-cü ildə və sonra 95-96-cı illərdə də, bugünkü bu məlumat üçün deyirəm, sizin bildiyiniz, hətta Latın qrafikalı əlifbanı da nəşr edib Bakıda və Təbrizə kütləvi şəkildə göndərilməsi vardır. Burada xəbəri olanlar var. Sonraki başqa ədəbiyyatları da və s. Bu gün indi bunu da davam etdirirlər, sağ olsunlar. Mən Güney Azərbaycanda baş verənlə bağlı, xüsusilə də Türk dünyasında baş verənlərlə bağlı, yenə də Elçi bəydən bir sitat gətirmək istəyirəm ki, Əlfəz bəy Sabalan dağı haqqında yazılmış məşhur kitaba baxanda deyəndə ki, buna bir-iki söz deyəcəm. Mən o kitabı 7 səhifəsində ələş-bələş elədim və xeyli qeydlər elədim. Dedi, sən nə edirsən ki, bu kitaba Sabalan haqqında danışan müəlliflərin kimin nə yazmasını nasıl olmayaraq, onun haqqında deməlisən ki, tənqid edəməməlisən, deməlisən filan müəllif belə deyil, filan mənbədə belə məsələlər var. Filan şairin dediyinə görə belədir, Səadət qibləsi Sabalan dağı, məsələn, Xaqani belə yazır. Amma siz deyirsiniz başqa cür, qətiyyən tənqid eləmək olmaz. Məncə Azərbaycan bütövlüyü ilə bağlı, türklüyü ilə bağlı, xüsusilə güneydə baş verənlərlə bağlı, burada nə qədər hətta bir-birinin əksini olan fikirlər olsa belə, mən onu doğru sayıram və onların heç birisini tənqid eləmək niyyətində deyirəm. Kim nə miqdar olsa, əhli neylər ol miqdar söz. İranın genəlində sekülər demokratik bir dövlətin qurulmasından tutmuş, müxtariyyət və istiqlala qədər müxtəlif strategiyalar hazırlanıb, bu strategiyalar mövcuddur. Ancaq bu məsələlərdən Azərbaycan kənarda qalmamalıdır, çünki bütün dünya Azərbaycanlılarının yalnız bir dövləti var, bu Azərbaycan dövlətidir və Azərbaycan dövlətinin borcudur ki, bu məsələlərdə diqqətli olsun. Hətta İran ərazisində bir azərbaycanlı yaşamasaydı belə, Azərbaycan dövləti orada gedən prosesləri diqqətdə saxlamağa borcludur, çünki İran Azərbaycana borcu dövlətdir. Və orada gedən proseslər mahiyyət etibarilə Azərbaycanı, bütün dünya Azərbaycanlılarını, o cümlədən Şimali Azərbaycanı, o cümlədən Qarabağı da xilas edə bilər və burada deyildiyi kimi bu kataklizmlər Azərbaycana ağır zərbələr də vura bilər. Ona görə təbii ki, bizim məsələlərə hazır olmalıyıq. Ona görə İranda hər hansı bir hadisələr baş verəndə, Cənubi Azərbaycanda hansısa aksiyalar olanda yox, daim bu məsələləri diqqətdə saxlamalıyıq və daim bu məsələni Azərbaycanın, Şimali Azərbaycanın iç işlərini necə diqqətdə saxlayırıqsa, Cənubi Azərbaycanın iç işlərində o şəkildə bütün siyasi qüvvələr diqqətdə saxlamalıdır. 2015-ci ildə altılıq, BMT-nin altılığı demək olar, İran haqqında və İranla bağlı, İran nüvə proqramı ilə bağlı bir saziş imzalamışdı. Bilirsiniz bunları, aprelin ikisində deyəsən. Onun adı hərtərəfli birgə fəaliyyət planı idi. Bu hərtərəfli birgə fəaliyyət planı 2018-ci ildə, il yarım bundan öncə ciddi problemlərlə üzləşdi. Ona görə ki, Birləşmiş Ştatların yeni prezidenti Donald Trump həmin sazişdən Amerikanın çıxdığını bəyan elədi. Və bundan sonra bir xeyli ölkələr, Avropa ölkələri, Rusiya, Yaponiya, digər ölkələr
cəhd elədilər ki, həmin hər tərəfli birgə fəaliyyət planı qorunsun. Onun mövcud olmaması İranla başqa ölkələrin müharibəyə girməsi ehtimalını xeyli artırır. Cəmi bir il bundan qabaq mənim ən böyük ehtiyat elədiyim və ən çox narahat olduğum məsələ dilə də gətirirdim onu. Ondan ibarət idi ki, qısa zamanda İranla Birləşmiş Ştatlar arasında müharibə başlayıb. Tədbirə yekun vuran Yasəmən Qaraqoyunlu güneydə baş verən hadisələrin hər birimiz üçün aktual olduğunu nəzərə çatdırdı. Bəyəndi qonaqlarımız, partiya liderləri, media məsulları, bütün Azərbaycan hərəkatının bugünkü toplantısına xoş gəlmişsiniz. Bizim dəvətlərimizi qəbul etdiyinizə görə sizə təşəkkür edirəm. Amma İran məsələsi bizim ümumilli məsələmizdir. Bilirəm ki, hamınız fikir və sözlə gəlmişsiniz və burada öz rəylərinizi bildirəcəksiniz. İlk öncə icazə verin. İranda hal-hazırda hökumətlə xalq arasında çox ciddi qarşı durma gedir. Belə deyək, küçə döyüşləri gedir və bu döyüşlərdə şəhid olanlarımız var. Son 100 ildə İran coğrafiyasında türklərin dəfələrlə milli mübarizələri olub və o mübarizələr qan içində boğdurulub. 25 min, 30 min, 50 min insanımız həmişə şəhid olub. Bu gün də şəhid olanlarımız var. Bəzi məlumatlara görə 102, bəzi məlumatlara görə 200. Gəlin, hamımız bir yerdə şəhidlərimizin ruhuna saygı ilə Allah rəhmət eləsin.